Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün meyxanaçı Rəşad Dağlı'nın 39 yaşı tamam olur. Baku Vez haber verir ki, hazırda meyxanaçı həbsdə olduğundan ailəsi ad gününü onsuz qeyd edib. Bu barədə Rəşadın oğlu Yusif sosial şəbəkə hesabında video paylaşıb. O, atasının 39 yaşını qeyd etdiklərini bildirib. Yusif bacısı Betüllə üzərində 39 rəqəmi yazılan tortun şamlarını üfürüblər. Azyaşlıların bu videosu sosial şəbəkə istifadəçilərini xeyli təsirləndirib. Onlar tez zamanda Dağlının həbsdən azad olunaraq ailəsinin yanına qayıtmasını arzu ediblər. Xatırladaq ki, ötən il noyabrın 9-u saat 05 radələrində Qaradağ rayonu ərazisində Rəşad Dağlı qonşusu 43 yaşlı İskəndər Mehdiyevi qətlə yetirib.